Yay fəsli olduğu üçün xanımlarımız qışa indidən tədarük görür. Bir çox meyvə və tərəvəzləri konservləşdirirlər. Lakin ev şəraitində konservləşdirilən məhsullar bir çox hallarda zəhərlənməyə səbəb olur. Mütəxəssislər konservləşdirmək üçün meyvə və tərəvəzlərin tam yetişmiş kal olmayanlarını məsləhət görür. Milli Referans Laboratoriyası Bioloji Müayinələr Bölməsinin rəhbəri Nərmin Babayeva deyir ki, yay aylarında konservləşdirilmiş məhsulların istifadəsi məsləhət görülmür. Çünki yay aylarında meyvə tərəvəz məhsullarının bol olduğu bir mövsümdür, hansı ki onları daha təbii şəkildə, orqanik şəkildə qəbul edilə bilər və onların tərkibindəki vitaminlər, zülallar, yağlar və digər qidalı maddələr, hansı ki orqanizmin birbaşa tələbi olan maddələrdir ki, onlara təbii şəkildə qəbul olunması daha məqsədə uyğun hesab olunur. Təbii ki, konservləşdirilmiş məhsullar arasında təkcə meyvə tərəvəz məhsullarının konservləşdirilməsi yer almır. Balıq, ət və digər konservləşdirilmiş məhsullar vardır ki, hansılar ki, onlar yay mövsümündə də tədarik olunur. Konservləşdirilmək üçün meyvə və tərəvəz seçimi də düzgün aparılmalıdır. Belə ki, çürük meyvə və tərəvəzdən alınan konserv məhsulu da sağlamlıq üçün ziyandır. Bundan əlavə, ev şəraitində məhsul konservləşdirərkən onların temperaturuna və pasterizə qaydalarına düzgün əməl etmək lazımdır. Ev şəraitində artıq bu üsulları tətbiq edərkən, yəni temperatur şəraitində nə qədər düzgün əməl olub olmadığını mütləq şəkildə izləmək lazımdır. Texniki şərtlərə düzgün riayət olunmadıqda artıq konserv məhsulunun xarab olmasına gətirib çıxara bilər və yay aylarında da xüsusilə onların saxlanılmasına diqqət edilmədikdə bu da artıq birbaşa qida zəhərlənməsinin baş verməsinə yol aça bilər. Konservləşdirərkən bankanın içərisində hər hansı bir havanın olmamasına mütləq şəkildə diqqət etmək lazımdır ki, artıq hava varsa mikroorqanizmlərin bölünməsi üçün mümkün şərait və bu da qida zəhərlənməsinə gətirib çıxara bilər. Bundan əlavə mürəbbələrin uzun ömürlü qalmasının da sirləri var. Limon duzu və ya limon şirəsi mürəbbənin uzun müddət qalmasına kömək edəcək. Mürəbbəni isti-isti qaba yığıb bağlamaq məhsulun ömrünü azaldır və tez xarab olmasına səbəb olur. Buna görə də onu tam soyutduqdan sonra qablaşdırmaq lazımdır. Sevinç Tofiq qızı, ATV Səhər.